Hamsı salamlayıram əziz xanımlar. Bu gün İngilski şokoladniskona adlanan peçenye hazırlayacam. Prianiklə bisqvit arası bir şeydir. Çox yumşaq peçenyələrdir. Hazırlanma qaydası da çox sadədir. Buyurun, hazırlanmasına keçək. Bunun üçün bizə lazımdır un. Burada məndə 3 stəkan yarım un var. 1 stəkan şəkər, yağ, 2 yumurta, qatıq, 1 çay qaşığı qofey kakao, duz və e, suda bir çay qaşığı və şokolad 200 qram şokoladı xırda doğramışıq. Dəqiq ərzaqların qədərini aşağıdakı inboxa yazacam. Un birəs əlavə də gedə bilər, e, yumurtanın böyük və kiçikliyindən asılıdır və unun növlərindən asılıdır. Hər çıx növdədə quru ərzaqlarımızı qarışdırmalıyıq. Dolğun üçün unu, kakao qarışımını ələkdən keçiririk, 1 stəcan şəkəri əlavə edib qarışdırırıq. Sonra yumşaq ev şəraitində olan yağımızı və yaxud marqarinin əlavə edirik, umaca salına gətiririk. Baxın, artıq yağı unla qarışdırdım belə alındı. Deməli, qatığın içinə 2 yumurtanı qırıram, qarışdırıram. Qataqla yumurtanı, sonra Bu mat elədiyimiz un qarışımını əlavə edib xəmir yoğururam. Xanımlar, xəmirin tərkibində şokolad olduğuna görə burada pesox ağz əlavə olunur. Yəni istəyirsiniz pesoxu artıra bilərsiniz. Bir daha deyirəm, unlar fərqli olur. Əgər lazım olarsa, unu burada əlavə edə bilərsiniz. Baxın belə ə, ələ yapışqan xəmir əldə edirik şokoladın hamısını tökmürük çünki üstünü bəzəmək üçün bir az saxlayacağıq. Bütün ərzaqları qarışdırdıqdan sonra unlanmış e, demək kovrikin üzərinə üç, xəmirin üçdə birini qoyuram və beləncinə əlimlə yavaş-yavaş yayıram. Baxın, bu qayda ilə də forma verə bilərsiniz. Yaydıqdan sonra bıçaqla e, üçbucaqlara kəsirəm. Yəni bu peçənlərin orijinal forması beləncinlədir bir çöncə əlimizlə yayıb sonra bıçaqla beləncininə üç bucaqlara kəsmək. Sadəcə bişəndə zaman bir az forması dəyişilir və səliqəli görünmür. Onda vurxuluyum. Hazırladığımız, doğradığımız üçbucaqları mən teflon kağızın üzərinə düzdüm və bir az saxladığımız ki, şokolad var idi, onu da üzərinə əlavə edirik. 180 dərəcədə isidilmiş qovqada mən 15 dəqiqə bişirdim. Çox bişirməyə, çox saxlamağa ehtiyac yoxdur, yoxsa quruyar. Baxın, ə, başqa bir ə, hissə xəmiri ə, bu qayda ilə elədim ki, belə daha səliqəli görsənir. Yəni dairə bişirdim, biskvit kimi və bişdikdən sonra üçbucaqlara doğradım. Baxın, çöplə yoxlayırıq bişməsini. Bu stolda gördüklərinizi əvvəlcədən doğrayıb bişirmişəm. Sadəcə bir az əyri-üyrü idi bıçaqla onları düzətmişəm. Amma axırənca 1/3 hissəsini gördünüz kimi yumru dairə bişirdim və sonra bölməyə başladım. Həncə bişirirsiniz, bişirin. Dadı eynidir. Çox gözəl, çox yumşaqdır. Prianiklə biskvit arasıdır. Yük yup yumşaq peçenyalardır. Dədiyim kimi tərkibində şokolad olduğuna görə şəkəri az əlavə olunur, amma istərsəniz şirin olsun, şəkərini biraz artıra bilərsiniz. Siz əgər istərsəniz başqa formada verə bilərsiniz. Bu reseptlə məndə 24 peçenye alındı. Peçenyələr evdə hamının sevimlisi oldu. Çox dadlı və çox ləzzətlidir. Pişirən hər kəsə uğurlar deyirəm. Bizimlə qalın, hələlik.